Baş qeyd etdi ki, oxmuş əqad ilmində və kəmda husn-u qubhu əqli. Yəni ağlım nə qəbli desə o var, ağlım nə qəbul etməsə o şey yoxdur. Elə ki yoxub mümkün deyil. Ağıl lan götürmür. Ağılımız bizim məhduddir bizim. Başa düş. Bizə ağlın bunu ki, Musa'nın əsası taxtı idi oldu ilan. Gə bu ağlın sübutlə. Ağıl heç şey qəbul edə bilmir. Həmin ağlımız bizə necə soradı ki, hə o vaxt sən filan kimişin ha? Yaxşı flaşı şey alınmır. Bəs o vaxta dörd beş il nə qop ağlı mükəmməl bilirdin. Duan qəbul olunmurdu. Allah dağanır. Allah məyə niyə duam qəbul olunmur? Keçəsən 4-5 il yaxşıca qəbul olunmayıb. Deməli o vaxtı ağlı yerində deyildi. Deməli hər kəs hələ bilməlidir və bilmədində ağa çaməlicə o vaxt indi peşəkar olduğun və aləmli uçusunu sevindiyin duaya vaxtına bax ki pis baxır. Niyə qəbul olunmur? Kosmik hüquq və əqli, yəni bizdə fitrət var. Amma onun əks tərəfi Allah Taala günahçı və bəndiyə göndəlsin və bu uğur gəlmərax. Fitrətən də vahi bilməsən təqbul edirik ki, vahi ola bilər. Məsələn, Ayyəməz vaftat haqqında Rum 30 əmbi 69-da. İnsanın idraçları var. İnsanın idraçları. Yəni dərç etmək hissləri, qüvvələri, bir nəzəri dərç və düşüncə. Yəni e, dəlil yolu ilə əldə etdiyi. Göz, hələ hər gördüyümüz həqiqət deyil. Hələ də həqiqət olsa göz. Qulağımız məsələn. İkinci var aşar, zəruri və vicdanı dərklənd. Biz mümkün də onu gözümüzlə, eşitməliyimizdən anlaya bilməyən vicdanı, yəni daxili, iç güvəninizlə, fətətimizlə, intuisiyamızla müəyyən şey anlayə bilər. O deyir 6-cı hiss. Bəsdət gözü. Hamısı hissiyat var da. Məsələn, hissiyatınla sən bir şey anlayırsan nə isə. Kəşf və şühud. Allah hamınız baxın çox gözəl bir elmdir. Baxın bura taraf danışdırıq, təhsil danışdırıq, əqad danışdırıq, irfan danışdırıq. Çalan danışıq vəsarı. Kəşf və şühud. Kəşf yəni kəşf olunmaqdır artıq sənə hər şey əyarlı oldu, aydın oldu. Şühuddakı şahidlik. Şah Sən artıq gördün, hamısını bildin, şahid oldun o mənada. Çoxu üçün tanınmır bu məqam. Biz ilfanın cümləsi bunlar. Biraz vəhyə oxşayır. Vəhidilə. Yəz vəhyə oxşayır. İnsan zahirdə görmədiyini müşahidə etsə, insan bir şey görməyib, amma müşahidə edir, pərdələri çağda çəksə qeybin bəzi həqiqətlərinə yol tapa bilər. Günahsızlığı ilə insan müəyyən bir şeyə əl tapa bilər. Nukoshfa yaqud şuhud bulara batin deyilir. Yəni bu mukaşifə var İrfanda insan bir şeyin mukaşfeliyi, şuhud məqamı, mukaşif məqamı günahsızlıqdan qısa konkret. Günahsızlıqdan insan hər pərdəni yırta bilər. Əvvəl demişdim, yenə deyirəm, vəhyin mərhələləri ən aşağıda hiss və təcrübədir. Hə də o göz, qulaq, insan bununla hiss edir və təcrübə edir. Ondan yuxarı ağıl mərhələsidir. Ondan yuxarı fitrətdir. O adlar batinin şuur. Ondan yuxarı kəşf və ya şuhud, ondan yuxarı vəhiddir. Aql ikincisədir, vəhi axırıncı beşincidə. İkinci bu beşdə ola nəciz an deyə bilər. Hələ o baxır belə yuxarı ki, balaca aql məhrib olduğu üçün nəciz onlayı ala biləsin. Vaxta beşliyə qalıb, mən bura son cümlədən var edirəm, vəhi ilə yuxunun fərqi barəsində həm oxşar cəhətləri, həm fərqli cəhətləri həm də ruh e, yuxu barəsə məlumatlar. Daha mən dimim olanda sən 5 dəqiqə çatdırmayacan. Çatsam da ki, təsir deyir, rəmz olmayacaq. Şat deyəndə skeydlər. Yuxu və vəhyin fərqi nədir? Əvvəl birinci məlumatı yuxuladı, qısa. Son deyəcək, e, yuxu və deyəcək ki, bunların oxşar cəhətləri nədir? Yuxu və vəhyin oxşar cəhətləri və son deyəcək ki, bunların fərqi nədir? Bu qədər. Dərsimiz bitdi. İnşallah gələn dəssərlərdə biz ona deyəcəyik və müəyyən deqaşanc iradələri var, şübhələri var e, Vəhiy barəsində. Mən düş yadıma, mərhum Ələmə təbə tavanın kitabı var e, Quranda Vəhiy. Belə kitab nazik məndə var, görə kitabdır. Orda müəyyən miqdar Vəhdən danışıb. Mən ol baxmışam hətta. Bizim dərsimiz hərtərəfli olsun, mükəmməl olsun də hər alimin fikrini deyə ki müzakirə ilə daha əsas məlumatı vəhi barəsində. Çünki biz vəhiyi yaxşı anlasaq, isbatlaya bilsək, peyğəmbərliyin e, məqamı, peyğəmbərlik dərsi üçün də, isbatı üçün də əlbəş bir yoldur. Vəhilə peyğəmbərin peyğəmbərliyinin ispatıdır. Kimisə ondan da həm o dərsləri, o vəriyyələri səf e, onu oxuya bilər. Bütün kitabsı vəhdən deyil, orada müəyyən mövzular da var. Məvəhhəllə qədər orada məğrəbi bir neçə vərəq var ki, kimsəsə oxuya bilər. Mən şəxsən də deyəcəm. Məğrəbi əsas faqtda dərslə qeyd edirəm ki, bu mərhum da kitabın içində oxuya və onda ruhu biz burada yad eləyir. Bu qədər. Allah elimizi artır elsīn, Allah imanımızı kamilləsin. Allah yolun gözləyimiz, 12-ci məumum gəlişin tezlaşsın. Allah əscəramızı düşmən təhlükəsindən amanda saxlasın. Allah axırımızı xeyrə eləsin. Allah ham və altımız ruhunu şad etəsin. Allah dünyasını dəyişmiş yaxınlarımıza, mənsurlarımızın şəfaətini və bizə də məsulluğumuzu ziyət və şəfaətini qismət eləsin. Amin. Allahumə salli alə Muhamməd və alə Muhamməd və acil fəracı.